Rayonun Stemirdov kəndi arasında yerləşən Lənkəran çayı üzərindəki bu körpüdə tramplinlərin olmaması hər gün insanları ölüm riski ilə üz-üzə qoyur. Bura maşınların sıx hərəkət etdiyi ərazi olsa da, amma gördüyünüz kimi heç bir yol nişanı, nə piyadalar üçün keçid, nə sürət nişanı, nə də sürəti tənzimləyən tramplinlər qoyulmuyor. Bu ərazidə bir neçə ay bundan əvvəl tramplinlər olsa da, indi həmin qurğuları görmək mümkün deyil. Sanki yeri və izi qalan tramplinlər qeybə çəkilib. Qeybə çəkilən tramplinlər nəqliyyat vasitələrinin burada sərbəst hərəkət etməsinə şərait yaradaraq təhlükə mənbəyinə çevrilib. Sürətin qabağını alır, orada təhlükə törənməz. Yəni müəyyən şeylər ki var, onların çox şeylərin qabağını alır. Çıxmaq olmur, gözləmirlər. Yəni belə-belə şeylər olsa, yəni bir-birinə adam gözləyər, bir-birinə yol verər. Qorxuludur yola keçmək vəbsə. Sözü gedən ərazidə yol nişanlarının və sürət məhdudiyyəti yaradan tramplinlərin olmaması təkcə sürücülərin deyil, elə yolu keçmək istəyən piyadaların da narahatlığına səbəb olur. Burada körpünün başlanğıcında sürət həddi göstərən nişan olmalıdır. Və sonra həndəki peşəxod üçün burada nişanalar olmalı. Yoxdur, baxın. Bu tərəfə də baxın, bu tərəfə baxın. Bir dənə qoyublar orada, deyil, sütəm oradan ortasında. Güllə kimi oradan gəlir, bir də gündə də hadisə. Hər gün hadisə. Zəşitləri qoymaq lazımdır. Beləsilə. Başında burada bəs gedir. Yol nişanlarının olmamasını, əvvəl burada olan tramplinlərin niyə yoxa çıxmasını aydınlaşdırmaq üçün Stemirdov bələdiyyəsində olduq. Problemə bələdiyyə sədrinin münasibətini öyrənməyə çalışsaq da, bələdiyyə sədri Emil Məmmədovun məzuniyyətdə olduğu bildirildi. Digər qarşı tərəf isə Lənkəran şəhər rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin rəhbərliyi ilə əlaqə saxladığı, onlar isə cavabında bu problemin Dövlət Yol Polisi bölməsinə aidiyyəti olmadığını bildirdilər. Aidiyyəti qurumların nəzərinə çatdıraraq bildirmək istəyirik ki, bir neçə yol nəqliyyat hadisələrinin baş verdiyi bu ərazidə növbəti hadisəni gözləməməliyik. Hadisəni qabaqlamaq üçün indi də söz sizindir. İsmail Cəfərli, Dürdanə Məlikova, Vüsal Yaqubov, Lənkəran.